Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Uşaq xəstə olub, bilmədən bu işləri görüb. Bir dayı kimi zərər çəkmiş də, vuran da, ölən də mənimdir. Bak, Postas xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında ailə üzvlərini qətlə yetirməkdə təqsirləndirilən Əhməd Əhmədovun dayısı Baxış Bədəlov deyib.